Ziya Məmmədovun nəqliyyat naziri olduğu dövrdə alınaraq Bakıya gətirilən avtobuslar Nəqliyyat Rabitə və Yüksək Texnologiyalar Nazirliyi tərəfindən dəfələrlə hərraca çıxarılsa da satılmır. Akar.az xəbər verir ki, vaxtilə istifadə edilən Almaniya və Koreyadan alınan avtobuslar artıq 2 ildir ki, hərraca təqdim edilir. Lakin indiyə qədər alıcı tapılmayıb. Aksiyona ümumilikdə 35 avtobus təqdim edilib ki, onlardan 27-si Daewoo BS212 MA, 8-i isə MAN Leon S-Classic A74 markalı avtobuslardır. 2008-2009-cu il istehsalı olan bu avtobuslar Azərbaycana 2008-2010-cu illərdə gətirilib. Dəfələrlə eyni qiymətə hərraca təqdim edilən avtobuslara alıcı olmadığı üçün qiyməti demək olar ki, yarı-yarıya endirilib. Belə ki, ilk hərracda 22.500 manata təqdim edilən MAN Leon S-Classic A74 avtobusları sonuncu hərracda 18.750 manata təqdim edilmişdi. Bu hərracda isə 12.500 manata təqdim edilib. İlkin endirilmiş qiyməti 12.150 manat olan Daewoo BS212 MA avtobusları indi 6.750 manata satışa çıxarılıb. Xatırladaq ki, fəaliyyəti ləğv edilən Nəqliyyat Nazirliyi tərəfindən ölkəyə gətirilən bu avtobusların satışı üçün hərrac 9 aprel tarixində həyata keçiriləcək. Azpolitika.info onu da əlavə edir ki, bu avtobuslar dövlət sifarişi ilə vaxtilə sabiq Nəqliyyat Naziri Ziya Məmmədovun oğluna məxsus Transgate Azərbaycan şirkəti tərəfindən ölkəyə gətirilib. 2008-ci ildə Bakı şəhərinə 200 ədəd Daewoo, 40 ədəd MAN, 20 ədəd MAZ, həmçinin 350 ədəd müxtəlif markalı iri tutumlu avtobus gətirilərək paytaxt daxili xəttlərə buraxılıb. Bu proses sonraki illərdə də davam etdirilib. Nəqliyyat Nazirliyinin o zamanki hesablamalarına görə həmin illərdə Bakı şəhərində orta və iri tutumlu 1000-dən artıq avtobusa ehtiyac olub. 2008-ci ildə avtobusların alınmasına və gətirilməsinə dövlət büdcəsindən Nəqliyyat Nazirliyinə 25 milyon manat ayrılıb. 2010-cu ildə Nəqliyyat Nazirliyi Cənubi Koreyadan 300 Daewoo avtobusu alaraq Bakıdakı marşrut xəttlərinə buraxıb. Ümumilikdə isə Azərbaycan Nəqliyyat Nazirliyinin xətti ilə 2008, 2009 və 2010-cu illərdə Almaniya, Koreya, Çin, Özbəkistan və Belarusiyadan 948 ədəd iri və orta tutumlu avtobuslar alıb. Bu müddət ərzində müxtəlif markalı avtobusların xaricdən alınmasına və gətirilməsinə 798,13 milyon dollar xərc çəkilib. Dövlət büdcəsi hesabına Bakıya gətirilən bahalı avtobusların hər birinə ən azı 100 min dollar xərclənib. Hətta bəzi markalardan olan avtobusların alınma və gətirilmə xərcləri də yüksək olub. Məsələn, Almaniya istehsalı olan MAN markalı avtobusların biri Azərbaycan dövlətinə 250 min dollara başa gəlib. İrandan gətirilən və M-Trans şirkətinə məxsus sarı rəngli Mercedes markalı avtobuslar əsasən şəhərlər arası Koreya istehsalı Daewoo, Almaniyanın MAN və Belarusiyadan alınmış MAZlar isə Bakıda sərnişin daşınmaya buraxılıb. Bundan başqa Türkiyə, Çin, Ukrayna, hətta Özbəkistan və Qırğızıstandan da Bakıya orta tutumlu sərnişin avtobusları gətirilib. Paytaxtı sayına görə birinci sırada olan Daewoo avtobuslarının qiyməti isə 156 min dollar olub. Bütün avtobuslar dövlət vəsaiti hesabına alınsa da, sonradan həmin nəqliyyat vasitələri kredit yolu ilə özəl nəqliyyat şirkətlərinə satılıb. Ekspertlər avtobusların belə başa gəlməsini korrupsiya ilə bağlayıb. Müxtəlif markalı avtobusların xaricdən alınmasına və gətirilməsinə ayrılan 798,13 milyon dolların böyük hissəsinin mənimsənildiyi bildirilir. Araşdırmalar zamanı da şirkətlərin avtobusların satış qiymətləri ilə Nəqliyyat Nazirliyinin ictimaiyyətə açıqladığı qiymətlər arasında kəskin fərqlər ortaya çıxmışdı. Bugün cəmi 10 il əvvəl 250 min dollara alınan avtobusun 10 min dollara satıla bilməməsi 100 milyonların havaya sovrulmasından xəbər verir. Xatırladaq ki, Ziya Məmmədov nazir olarkən faktiki olaraq paytaxtda sərnişin daşıma xidməti göstərən şirkətlərin hamısı Nəqliyyat Nazirliyinin patronajlığı ilə yaradılıb. Dövlət hesabına alınan avtobusların böyük əksəriyyəti isə yalnız bir şirkətin, Transgate'in əlində cəmləşmişdi. Dövlətin pulu hesabına ölkəyə gətirilən yüzlərlə avtobusun bir şirkətin əlində cəmləşməsi, az bir hissəsinin isə ağır şərtlərdə ayrı-ayrı sürücülərə verilməsi və onların Nəqliyyat Nazirliyinin
çətri altında işləməyə məcbur edilməsi faktdır. Bu Bakıda sərnişin daşınmanın keyfiyyət göstəricilərinin ildən ilə aşağı düşməsi ilə nəticələnirdi. Qeyd edək ki, keçmiş Nəqliyyat Nazirliyinin 100 milyonlarla dollar hesabına alıb ölkəyə sırıdığı avtobusların böyük əksəriyyətində heç bir standarta, tələbə, uyğunluqdan söhbət gedə bilməzdi. Bunlar sadəcə korrupsiya layihəsi idi ki, uğurla həyata keçirilmiş sayıla bilər.